Her birinizi selamlıyorum yeniden. Bugün size alkadiyenler mevzusunun kimyevi hasiyetlerini izah etmiş olacağım. İlk önce artık bundan önceki dersimizde biz alkadiyenleri tanımış olduk. Alkadiyenlerin adlandırılması üsullarını tanımış olduk. Alkadiyenlerin bir neçə əsas nümayəndələri var ki, onları bilmiş olduk, onlar nələrdir. Və indi isə həmin alkadiyenlerin daxil olduğu kimyəvi xassələrin izahlarını təqdim edəcəm. Və özü də mexanizmləri ilə bərabər ki, alkanlarda olduğu kimi reaksiyaları əzbərləməyəsiz, məntiqini başa düşmüş olasınız. Baxın, alkadiyenlərə biz nə dedik? Alkadiyenlər molekullarında iki qat rabitəsi olan birləşmələr. Yəni, molekulda əgər iki qat rabitə var idisə, buna biz nə dedik? Doymamış karbohidrogenlər və bir dənə iki qat rabitəsi olanlar, yəni bir pi'si olan və bir sigması olan oldu alkin. Və iki dənə pi rabitəsi olan, yəni iki dənə pi, yəni iki dənə ayrıca iki qat rabitəsi olan doymamış karbohidrogenlər isə oldu nə? Alkadiyenlər. Və alkadiyenlərin daxil olduğu kimyəvi xassələrə nəzər salaq. Baxın, alkadiyenlər üçün birləşmə, izomerləşmə, polimerləşmə, yanma reaksiyaları xarakterikdir. Biz pi rabitəsi varsa dedik, kimyəvi reaksiyalar harda getdi? Pi rabitəsi üzərində, yəni qırılma harda oldu? Həmin bu pi rabitəsində olan elektronlar üzərində olmuş oldu. Baxın, bu səbəbdən birləşmə reaksiyaları pi rabitəsi olan demək karbohidrogenlər üçün çox önəmlidir. Baxaq, birləşmə reaksiyalarına nələr daxildir? Birləşmə reaksiyalarına daxildir hidrogenləşmə reaksiyaları, halogenləşmə, hidrogen halogenidlərlə və hidratlaşma reaksiyaları. İlk öncə hidrogenləşmə reaksiyasının izahını sizə təqdim edim. Baxın, artıq bunun siz formulunu bilirsiniz adını. Yəni, bu nədir? Butadien 1-3. 1, 2, 3, 4. Butadien 1-3. Üzərinə gəlir hidrogen, yəni hidrogenləşmə reaksiyası olduğundan dolayı buna biz üzərinə hidrogen gəlir. Və özdə, burada hidrogenin moluna diqqət edin. 2 mol hidrogen gəlir üzərinə. Baxaq, burada 2 mol hidrogen ilk öncə biz reaksiyanın mexanizmini yazanda nə edirdik? Hidrogenləri yazırdıq açıq şəkildə. Deməli, bir dənə H2, bu da iki dənə H2, yəni 2 mol H2 var. Hər birinin elektronlarını qeyd etdim. Aha. Və burada butadien 1-3-də olan pi rabitəsinin elektronlarını da qeyd etdim sizə. Baxın diqqətlə bura. Burada bir dənə H, yəni H2, belə deyim, yaxınlaşacaq öz elektronu ilə bərabər hara? Məhz bu pi rabitəsində olan elektrona. Niyə? Çünki həmin o pi rabitəsini qırmalıdır. Və orada da bir elektron hidrogen də öz elektronu ilə qırdı bu rabitəni. Hidrogen gələr bura. Baxın, hidrogen bura gəldi. Yəni hara gəlmiş oldu bu? Məhz bu karbon atomuna. Digər hidrogen atomuna baxaq. Digər hidrogen atomu, yəni bu reaksiya birləşəndə ardıcılığı sizə deyirəm. Baxın, bu hidrogen atomu isə gələr, baxın, buradakı elektronu qırmış olar. Yəni, həmin bu karbon atomuna gələr. Baxın, tək bir dənə hidrogen atomu, daha doğrusu, tək bir mol H2-dən söhbət getdi burada. Birləşmə reaksiyasına daxil, baxın, H2 karbon hidrogen gəldi. CH2, bir dənə hidrogen gəldi. Və burada 1 mol hidrogen atomu olanda həmin bu elektrona fikir verin. Bu elektron harada olmuş olacaq? Biz artıq alkinlərdə bunu izah etdik. Baxın, yerini dəyişmiş. Yəni, hər bir CH-ın özünü nə oldu? Baxın, elektrona ayrıca qalmış oldu. Bu 1 mol üçün. Və bunu olacaq CH3, CH, CH, CH3. Yəni, butin 2. Verdiniz. İndi baxaq, 2 mol hidrogeni əlavə edək. 2 mol hidrogeni biz əlavə etsək buna. Yəni, digər hidrogeni də bunun üzərinə əlavə etsəm, baxın, plus hidrogen. Sanki 2 molu birbaşa bunun üzərinə əlavə edirik, əzlər. Buradan əlavə etsək, yenə də H. Və biz alkenlərdə keçəndə nə keçdik, baxın. Alken dedikdə biz sanki onsuz da alkadiyenləri nəzərdə tuturuq. Çünki alkadiyenlə alkenlər bir-birinin sinonimi idi. Hər ikisində iki qat rabitə var idi. Alkenlərdə bir-iki qat rabitə idi. Sadəcə alkadiyenlərdə iki dənə iki qat rabitə idi. Burada
Baxın, bu bir elektron, bu bir elektron. Həmin bu hidrogen atomu gəldi bu elektrona, bu hidrogen atomu da gəldi bu elektron. Yəni bu elektron, bu pi rabitəsi nə etdilər? Qırmış oldular. Deməli, mənim formulum nə oldu? CH3, CH, bir dənə hidrogen gəldi, 2, avtomatik bir qat rabitə, CH2, CH3. Yəni, normal, nə oldu bunun adı? Butan. Bu hidrogenləşmə reaksiyası. Baxaq halogenləşmə reaksiyalarına. Halogenləşmə reaksiyalarında fərqlilik vardır. Burada temperaturların fərqli nisbəti var. Məsələn, bu temperatur T kiçikdir, 0 dərəcə adətən verilir kitablarda. Bizdə T böyükdür, 0 dərəcə verilir. Amma dəqiq olan demək temperatur T mənfi 40 dərəcədədir və T müsbət 80 dərəcədədir. Və bu reaksiyaların katalizator olaraq karbon xlor 4-dən istifadə olunacaq. Karbon xlor 4-dən istifadə olunur. Yəni tetraxlor metandan istifadə olunur bu reaksiyada katalizator kimi. Baxın, burada mən brom atomunu yeni yazıram. Demək, brom atomunu yazdım. Bromun hər birini, baxın, özün elektronları ayrıca qeyd etdim bunları. Burada demək birləşmə harada baş verdi? Məhz bu iki qat rabitə olan karbon atomlarında. Fikir verirsinizmi? İndi burada iki məhsulum əmələ gələcək. İki dənə pi rabitəsi olduğuna görə bu reaksiyalarda 1, 2 və 1, 4 birləşmələri olur. Bu nə deməkdir? Yəni baxın, birinci karbon, ikinci karbon, üçüncü karbon, dördüncü karbon. Yəni, temperatur əgər 40 dərəcə, 0 dərəcədən özür istəyirəm, böyük olarsa, yəni 80 dərəcə Selsi misal üçün götürülüb burada, olarsa 1-4 vəziyyətində birləşməmiz olacaq. T 0-dan kiçik olanda isə 1-2 birləşməmiz. İndi baxın, bunun demək mexanizmini izah edim sizə. Brom atomu burada yenə də 2 elektron, yenə də pi rabitəmiz. Brom atomu gələr bu elektronun üzərinə. Yəni pi rabitəsini nə etdi? Qırar burada. Baxın, T böyükdür, 0 dərəcədən söhbət gedir. Əslində burada bu demək temperaturu sizə bir yolunu deyim ki, burada məsələn bizlərdə T böyükdür, 40 dərəcə gedir Selsi. Amma qanunda T böyükdür 0 dərəcədir. Yəni müsbət temperaturda 1-4 vəziyyətinin birləşmə əmələ gəlir. Və mənfi temperaturunda 1-2 birləşmə əmələ gəlir. Burada deməli brom gələr pi rabitəsini qırar. Və bu pi rabitəsi nə edər? Biz nə demişdik? Gələr burada. Bu hissəyə. Və buradakı brom, qalan bir dənə brom da gələr hara? Baxın, bu elektrona. Bunu qırar. Bu pi rabitəsini qırar. Bu elektron da gələr hara? Bura. Gördünüz mü? Yəni, bu 1-4 vəziyyətində birləşmə əmələ gəlir. Və 1-4 vəziyyətində, baxın, bir dənə bura. CH2, CH2. Buradan burun. Buradan burun. Və ortada 1-2 qat rabitə. Haradan əmələ gəldi o 2 qat rabitə? Baxın, buradan. Bu 1 elektron, bu 2 elektron. Həmin elektronlar bunlardır. 1-2. Karbon atom, hidrogen atomlarını yazdıq, CH. İndi bu oldu nə? 1-4 dibrom buten 2. 1-4 dibrom buten 2. İndi T kiçikdir 0 dərəcə olanda. Yəni burada T 20, mənfi 20 dərəcədə verə bilər, mənfi 15 dərəcədə verə bilər və s. Burada isə 1-2 hissəsində birləşmiş olur. Baxın, burada CH2, yenə 4 karbonu qeyd etdim. Burada bir brom birləşdi. Demək, bromun demək biri gəldi. Baxın, bir brom gəldi hara? Bu karbona. Digər brom da gəldi hara? İkinci karbona. CH2. Bu da olduğu kimi, baxın, bu radikal olduğu kimi nə oldu? Yəni, etilen molekul olduğu kimi qaldı. Bunun adı nə oldu? 3-4 dibrom buten 1. 1-2-3-4.
Bu oldu fərqli temperaturlarda, yəni mənfi və müsbət temperaturlarda halogen atomları. Və burada bir qeyd edim, halogen atomlarından artıq alkadiyenlərdə brom və xlor ilə reaksiya baş verir. Demək, bu iki halogen atomundan istifadə olunur. Burada artıq flor ilə yod artıq burada nə olmaz? Yəni, mövzudan kənardadır artıq, reaksiyalardan kənardadır. İndi burada bir məsələ nədir? Həmin bu butadien 1-3-ə, yəni bu alkadienə 2 mol bromla təsir edəcəm. Baxın, indi 2 dənə brom birləşəndə isə, baxın, bu 1 brom, bu 2-ci brom, elektronları bromun hər bir bromun özünün elektronları. Baxın, yəni birləşmələr harda olacaq? Təbii ki, 2 qat rabitələrdə. Aha, baxın, 1 brom hara gəldi? 1 brom gələr bu elektrona, pi rabitəsi qırılar. Bu brom atomu gələr bu karbona, burada pi rabitəsi qırılar, elektron qırılar. Baxın, ilk bizim birləşməmiz hazırdır. CH2, yəni 4 karbonlarını yazdım. Baxın, CH2 də bura oldu, brom. CH2, brom. Hə, indi burada artıq digər 2 dənə brom da var. Və digər 2 dənə brom da hara birləşəcək? Gəldi, baxın, bu elektrona. Gördünüz mü? Yəni bu karbon atoma oldu brom. Digəri də, baxın, bu karbon atomuna, bu elektrona, bura gəlmiş oldu. Bunun adını biz nə deyəcəyik? CH. 1, 2, 3, 4, tetrabrom, bu tam olmuş olacaq. Bu da oldu halogenləşmə reaksiyaları. Gəlirik əsas reaksiyalara. Hidrogen halogenidlərlə reaksiyalarına, halogen atomlarının, alkadiyenlərin, baxaq. Bu reaksiyaların isə artıq mexanizmlərini də sizə təqdim eləyəcəm. Addım və addım baş verir bu reaksiyalar. Baxın, ilk olaraq hidrogen halogenid dedikdə mən nə nəzərdə tutacağım burada? Yəni H-xlor, H-bromlar reaksiyalar. Burada da fərqlilik var. Baxın, T bərabər də 50 dərəcə C-si, yəni T böyükdür 40 dərəcə C-sidən. T bərabərdə mənfi 30 dərəcə C-si, T kiçikdir 0 dərəcə C-sinə. Fikir verirsiniz mi? Baxın, bu 50-nin yerinə 65 də ola bilər, 45 də ola bilər və s. Yəni, T 40 dərəcədən böyükdən söhbət gedir hidrogen halogenidlərlə reaksiyada əzlər. Diqqət olun. Aha, indi mənim birinci addımım burada nədir? Birinci addımımda ilk öncə mən bu H-bromu ionlarına ayırırım. Görəm, hansının elektromənfi daha yüksək, yəni hansında müsbətdə, hansında mənfi. Baxın, H, brom. Bu hidrogen atomun elektronu. Bu da xlor atomun elektronu. Brom atomun elektromənfiliyi hidrogen atomunun elektromənfiliyindən daha böyük olduğu üçün. Çünki broma doğru getdikcə elektromənfiliyi nə idi? Yəni elektron alma istəyi artırdı. Bu səbəbdən brom nə yüklənirdi? Qismən mənfi hidrogen, qismən müsbət. Deməli, hidrogen oldu müsbət, brom oldu mənfi. Bu bizim birinci addımımız. İkinci addımda nə olurdu? Müsbət hər zaman mənfiyə, mənfi isə müsbətə doğru hücum etmiş olur. Yəni, hücum taktikasını istifadə edir. Baxın, biz artıq alkenləri keçəndə, nə dedik? Alkenləri keçəndə bu karbon atomlarının hansının qismən mənfi, hansının qismən müsbət yükləndiyini artıq keçmiş olduq. Və bildik ki, bu karbon atomu qismən mənfi, bu karbon atomu qismən müsbət yüklənirdi. İndi, burada, baxın, T böyükdür 40 dərəcədə biz nə dedik? T böyükdür 40 dərəcədə 1-4 birləşməsi. T kiçikdir 0 dərəcədə, yəni T mənfi dərəcədə 1-2 birləşməsində. Yəni, 1-4 hansıdır? 1-ci karbon, 4-cü karbon. T kiçikdir 0, 1-ci, 2-ci karbonlar, 1-ci və 2-ci karbonlarda birləşmə. İndi, 2-ci addıma baxırıq. 2-ci addımda hidrogen atomu olan, yəni müsbət olan hidrogen atomu gedər, mənfi karbon atomunun elektronuna hücum edir. Və buradan CH2 CH CH
CH2. Hələ belə yazıram. Baxın, hidrogen atomu hücum etdi, gəldi bura. Düzdür mü? Hidrogen atomu keçər ora. İndi, brom atomu ara gələr. Brom atomu da mənfi. Məhz bu, karbon atomunun elektronunun müsbət olduğu üçün bura hücum edər. Və buradan brom atomunu qeyd edərəm. Bunları ayrıca yazıram. Baxın, H, bu da oldu brom. İki qat rabitə hara keçmiş olur? Fikirsiniz mi bura? İndi bunun bir istiqaməti də var. Hələ bu bitmədi. Baxın, CH2, CH, iki qat rabitə CH, bir qat rabitə CH2. Bu nədir bəs? Baxın, diqqətli olun. CH2-də hidrogen gəldi bura. İndi bu artıq hansı vəziyyət idi? 1-4 vəziyyətində idi. 1-4 vəziyyətində həmin bu brom atomu mənfi hara gəlir birləşirdi? Müsbətə. Baxın, bu artıq qismən müsbət yüklənirdi. Qismən müsbət yüklənməyinə səbəb nə idi? Məhz buradakı elektronun bu istiqamətə gəlməsinə görə. İndi burada, burada da karbon atomu qismən müsbət yüklənirdi. Baxın, hələ ki bunu yazmasam, bu karbon atomu da müsbət yüklənirdi. Və burada indi yerdə qalan nə var? Brom mənfi anionu. İndi brom mənfi anionu hara gələcək? Brom mənfi anionu müsbətlərə gəlmiş olacaq əzlər. Müsbətlərə gəlmiş olacaq. İndi yazaq. Baxın, tək kiçikdir 0 dərəcə. Yəni mənfidə, nə hansı birləşmədə? 1-2 birləşməsində. Yəni CH2 hidrogen atomu gəldi ora. Burada nə olacaq? CH brom. Baxın, bayaq yazdığımız müsbətə gəldi. Və burada bu iki qat rabitə olduğu kimi nə qədər qalar? 1, 2, 3, 4. Yəni, iki qat rabitə olan tərəfdə nömrədik. 3 brom, buten, 1. İndi T böyükdür 40 dərəcə. T 40 dərəcədən böyük olanda hansı birləşməmlə gəldi? Baxın, CH2, yenə də hidrogen burada. CH və, baxın, diqqətli olun, CH2 bu nədir müsbət? Brom ara gələr. Brom dərhal bura gələr birləşir. Brom. Gördünüz mü? Və iki qat rabitə isə burada yerini dəyişmiş olar. Ona görə iki qat rabitə, baxın, elektronlar buradan çıxdığı üçün məhz bura müsbət yüklənmiş oldu əzlər. Aydın oldu mu? Niyə görə müsbət yüklənildi? Elektron uzaqlaşdısa, yəni elektron buradan bu karbon atomuna doğru gələrsə, təbii ki, bu nə oldu? Karbon atomu qismən müsbət yüklənmiş oldu. Bunun adına nə dedik biz? 1, brom, buten, 2. Bu oldu hidrogen halogenidlərlə reaksiyası. Baxaq hidratlaşma reaksiyası. Hidratlaşma reaksiyasında biz ilk öncə birinci addımda nə deyirdik? HOH, müsbət OH mənfi. İndi, eyni ilə bu qaydada olduğu kimi, T bərabərdir, mənfi 15 dərəcə sesi verib. Artıq mən bildim ki, burada temperatur nədir? 0 dərəcədən kiçik. Artıq mən biləm ki, burada birləşmə 1-2 vəziyyətində olacaq. Baxın, H müsbət, yəni mənfi temperaturda nə olur? Mənfi temperaturda hidrogen atomu qismən müsbət yüklənən karbon atomuna gələr, yəni CH3. OH isə hara gələr, qismən müsbət yüklənən karbon atomuna. Bura. CH, OH olduğu kimi digər molekul qalar. Baxın molekula, spirt molekuludur. Doymuş bir doymamış, daha doğrusu bir atomlu spirtdir. Demək, olacaq nə? Buten diol 3. İndi T 40 dərəcədən böyükdür. Fikir verin, T 40 dərəcədən böyük olanda harda birləşmə olurdu? 1-4 vəziyyətində birləşmə. Yəni, H müsbət yenə gələr CH3-ə. Bura, bir qat rabitə CH. Diqqətli olun. Bura artıq nə olar? Bura qismən müsbət yüklənmiş olar. Ona görə qismən müsbət yükləndiyi üçün bura OH ara gələr. Məhz bura. OH. İki qat rabitə ortada qalmış olacaq. Deməli, bu da oldu alkadiyenlərin hidratlaşma reaksiyaları. Keçək növbəti reaksiyalarımıza alkadiyenlər üçün. Aha, alkadiyenlər üçün biz gəlirik alkadiyenlərin izomerləşmə reaksiyalarına. Ümumiyyətlə, izomer sözünü artıq biz alkanlardan keçəndə bildik. İzomer nə idi? İzomerdə karbon və hidrogen atomlarının sayı nədir? Bərabər olurdu hər zaman.
Yəni, baxın, izomerləşmə reaksiyaları alkadiyenlərdə iki qat rabitənin olmasına görə vəziyyət izomerliyinə, necə ki alkenlərdə bölünürdü, iki qat rabitə yerini dəyişirdi vəziyyət izomerliyi, artıq orada izah etmişdim onu, burada da eyni ilə. Və bir də quruluş izomerliyi və ən önəmli fəza izomerliyi, buna deyəcəyik həndəsi və ya geometriya izomerliyi. Önəmli izomerlik budur. Baxın, vəziyyət izomerliyi və bir də var burada, biz onu da keçmişdik ki, deyirdik sinif izomerliyi. Sinif izomerliyi. Sinif izomerliyinə nə deyirdik? Necə bir qayda vermişdik? Sinif izomerliyində demişdik ki, əgər ümumi formul, məsələn, alkadiyenlərin ümumi formulu nədir? Sin H2 minus 2. Əgər bu formula uyğun üzvü kimyada hər hansı bir birləşmə və yaxud da demək maddələr olarsa, həmin sinif də bu alkadiyenlərlə sinif izomerliyi təşkil edir. Məsələn, iki dənə pi rabitəsi olan bir alkadiyenlərdir, düzdürmü? Bir dənə alkinlər. Bunlarda da iki dənə pi rabitə var. Bir dənə sigma. Və bu iki dənə pi rabitəsinin olmasına rəğmən, həm alkadiyenlərin, həm də alkinlərin formulları sin H2 minus 2-dir. Buna görə bunlara biz deyəcəyik ki, alkadiyenlərlə alkinlər bir-birinin sinif izomeridir. Vəziyyət izomerliyində biz necə tərif verdik, biz Loridildə necə izah etdik onu? İki qat rabitənin yeri dəyişirdi karbon atomları arasında. Və buna deyirdik, biz vəziyyətləri dəyişir. Yəni, molekulun vəziyyəti dəyişir. Ona görə buna vəziyyət izomerliyi deyirdik. İndi baxaq, məsələn, 3 dənə karbon atomundan başlayır demək, alkadiyenlərin nümayəndəsi. Çünki 2 dənə 2 qat rabitəni mən yalnız 3 dənə karbon atomunun arasında yaza bilərim, düzdürmü? Buna görə ilk nümayəndələr 3 karbon atomundan başladı. İndi mən burada 2 qat rabitənin yerini dəyişib vəziyyət izomerliyi yarada bilərəmmi? Deyəcəksiniz ki, mənim xeyir, bu iki qat rabitəni bura gətirərəm, bu iki qat rabitəni bura gətirərəm. Yəni, bunda bir vəziyyət izomerliyi yaranmaz. İndi, 4 dənə karbon atomu götürsəm, 4 karbon atomumlu alkadiyenim nədir? Butadiyen 1-3. Hidrogenlərini yazsam, 1-2-3-4. Aha, indi mən burada bu butadiyen 1-3-də. 2 qat rabitənin yerini dəyişə bilərəmmi? Deyəcəksiniz ki, bəli, müəllim, gətirərəm bu karbondan bu karbon arasına. CH2, CH, 2 qat rabitə, artıq burada hidrogen atomu olmayacaq. Diqqətli olun, gördünüz. C, burada oldu nə? H və CH3. Deməli, mən buradan gördüm ki, bunun adı nə olacaq? 1, 2, 3, 4. Fikir verin, bunun adı olduğu nə? Birincinin. Butadiyen 1, 3. Bunun adı olduğu butadiyen 1, 2. Bundan başqa, yəni bu 2, yəni butadiyen 1, 3-dən başqa izomerliyi yarada bilərəmmi? Deyəcəksiniz ki, mənim xeyir. İndi, götürsəm pentadiyeni. Penta, yəni 5 dənə karbon atom var. Pentadiyen götürdüm 1-3. 1-2-3-4-5. Deyəcəksiniz, müəllim, bundan vəziyyət izomerliyi yarada bilərəmmi? Bəli. Baxın, mən bu iki qat rabitənin yerini dəyişərəm, bura gələrəm. Ha, burada 2 qat rabitə qaldı. Baxın, 2. Aha. 1, 2, 3, 4, 5. Bu nə idi? Pentadiyen 1, 3. Elə mi? Bu olacaq. Pentadiyen 1, 4. İndi. Başqa nə edə bilərəm? Bu 2 qat rabitəni başqa cür gətirə bilərəm bura. Yazaram. Olacaq nə? Pentadiyen nə? 1, 2.
Deməli, pentadiyen 1-2, pentadiyen 1-3, pentadiyen 1-4. Gördünüz mü? İndi mən nə edə bilərəm? Diqqət olun, baxın, bu iki qat rabitəni bura, bu iki qat rabitəni bura gətirmiş olaram. Diqqət olun, bu iki qat rabitə burada, bu iki qat rabitə burada. Oldu nə? 1, 2, 3, 4, 5. Yəni pentadiyen 2 və 3. Pentadiyen 1, 4-dən, yəni 1, 3-dən baxın. 1, 2, 3 dənə mən vəziyyət izomerliyi yarada bildim. İndi gəlir quruluş izomerliyi. Quruluş izomerliyində nə demişdim əzər? Baxın, fikir verin, vəziyyət izomerliyində də. Karbon və hidrogen sayı nə oldu? Eyni. Dəyişmədi yəni. Quruluş izomerliyində də həmçinin karbon və hidrogen sayı nə olacaq? Eyni olmuş olacaq. Quruluş izomerliyinin sözünə diqqətli olun, quruluş. Yəni, quruluşunda baş verən dəyişiklik. Misal üçün. Propadiyen 1-2. Düzdür? Bunun adı nə oldu? Propadiyen 1-2. Mən bunun quruluşunda bir dəyişiklik edə bilərəm mi? Və yaxud da burada bir CH3 yazıb, təbii ki, yox. Ona görə bunun quruluş izomerliyi olmayacaq. İndi baxın, digərlərinə baxın, başa düşəcəksiniz tam. 4 dənə karbon atomu götürdüm. Butadiyen 1-3. Aha. İndi mən bu butadiyen 1-3 üçün bir quruluş, əlavə bir quruluş, karbon və hidrogen atomlarının sayı eyni olmaq şərti ilə bir quruluş yarada bilərəm mi? Baxaq. 3 dənə karbon deyərəm, bir dənə CH3 deyərəm, bu iki qat rabitələr olduğu kimi qalar. Və indi mən burada görürəm ki, burada karbon atomu 1, 2, 3, 4, 5 qolla birləşmiş oldu. Deməli, bu formulumda yanlış olacaq, əzlər. Deməli, mən butadiyen 1-3-dən də quruluş düzəldə bilmədim. Yəni, bir radikal artırıb, baxın, məsələn, mən burada CH3-ü götürüb bura qoydum. Görürsünüz mü? 2 qat rabitə orada qalır olduğu kimi. İndi mən yazıram pentadiyen. Misal üçün, pentadiyen, tutaq ki, 1-3. 1, 2, 3. Aha. İndi mən, baxın, bu pentadiyen 1-3-də 4 dənə karbon yazaram və bura bir dənə CH3 gətirirəm. Düzdür mü? Amma burada artıq 2 qat rabitələr yerində qalır ha. Quruluş izomerliyində 2 qat rabitələrin yerini biz dəyişə bilmərik. Yalnız və yalnız quruluş dəyişəcək. Görürsünüz mü? Adda dəyişiklik oldu. Amma karbon və hidrogen atomlarının sayın hamısı yerindədir. Bir dəyişiklik yoxdur. Buna deyəcəyik quruluş izomerliyi. Gəlirik fəza izomerliyinə. Həndəsi və ya geometriya izomerliyi. Fəza izomerliyi alkenlərdə keçəndə mən ətraflı izah etdim. Mütləq baxın o videolar. Ümumiyyətlə, üzvü kimyanı öyrənmək istəyirsinizsə, alkanlardan baxın. Alkanların izahlarına baxın, hər üç hissəni də paylaşmışam. Artıq sizin üçün alkanları mənimsəsəz, digər üzvü kimya hissələri çox asan olmuş olacaq. Baxın, fəza izomerliyində biz nə deyirdik? Fəza izomerliyinə sis və trans izomerliyi deyirdik. Yəni, əgər hidrogen, ümumiyyətlə, radikallar, misal üçün, baxın, karbon atomlarını götürürəm. Bura bir hidrogen atomları qoyuram. Bura bir CH, 2 CH radikalı qoyuram. Burada bir CH, CH2 radikalını qoyuram. Baxın, buna biz sis trans izomerliyi deyə bilərik mi? Deyəcəyiz mənim xeyir. Bu sis trans izomerliyinin olması üçün əzlər. Burada bu CH2 CH radikalı əvəzinə hansı radikalımız olmalı? CH3. Niyə belə oldu əzlər? Çünki fəza izomerliyi alkadiyenlərdə 5 karbon atomundan başladı. Yəni, pentadiyen 1-3-dən. 1, 2, 3. İzah edəcəm onu sizə niyə elə oldu. Baxın. İki qat rabitəsi olan karbon atomları, mərkəz karbon atomlarını götürürəm.
Ve həmin bu mərkəz karbon atomlarına birləşən hidrogen atomlarına. Əgər eyni bir tərəfdə, baxın, müstəvidə yazaramsa, buna deyəcəm nə? Siz. Baxın. Və burada yerdə nə qaldı? CH2 2 qat rabitə CH, burada da qaldı CH3. Yox əgər mən 2 qat rabitələrimi yazdım. Burada hidrogen atomlarını, yəni eyni radikallarımı mən çarpaz edərəmsə, burada CH2 2 qat rabitə CH, bu CH3. Çarpaz edərəmsə buna deyərəm nə? Trans izomerlik. Siz və trans izomerlik. Baxın, niyə butadien 1-3-də? Baxın, 1-2-3-4. Niyə butadien 1-3-də siz trans izomerlik yoxdur? Mən bu karbon atomlarını götürsəm, fikir verirsinizmi? Bir karbon atomda nə oldu? Eyni radikal. Biz siz trans izomerini alkenləri keçəndə nə dedik? Bir karbon atomunda eyni radikal ola bilərdimi? Xeyr. Baxın, eyni radikal ola bilməzdi. Buna görə alkadiyenlərdə fəza izomerliyi də pentadiyendən başlamış oldu. Yəni 1-3. Pentadiyen 1-3-də. Növbəti keçid alırıq alkadiyenlərin polimerləşmə reaksiyalarına. Polimer sözü biz artıq geniş şəkildə izah etmişik. Polimer sözü nədir? Poli çox, çoxlu sayda monomerlərdən birləşmə. Yəni polimerləşmə həmsinin sözünün mənası parçalanma deməkdir. Əzizlər, onu yadda saxlayın. Baxın, bunun artıq mən adını bilirəm. Nədir bunun adı? Butadien 1-3. Butadien 1-3-dən N sayda götürmüşəm əzizlər. Və onu yüksək temperaturda mən polimerləşdirirəm. CH2, CH, CH, fikir verin diqqətlə, 2 qat rabitəyə diqqətlə fikir verin. En sayda bu molekulum alınar əzlər. Yəni buna deyəcəm mən nə? Polibutadien. Ardın gəldi poli, burada. Və ya, baxın, deyəcəz ki, məlum, mən burada bir dənə iki qat rabitə görürəm. Xeyr, bu bir dənə iki qat rabitə deyil. Baxın, buradan uzana gedir, ona görə diyen deyəcəyik biz ona. Ən azı iki dənə iki qat rabitə olur. Baxın, bu radikallara birləşir. Yenidən həmin digər radikal birləşmədə bir dənə iki qat rabitə olacaq. O birisində bir də iki qat rabitə və s. Burada polibutadien və ya buna deyəcəyik əzər. Divinil kauçku. Polibutadien və ya divinil kauçku. Testlərdə düşən suallardır bunlar. Bura diqqət edirik. Burada bir məqam var əslində. Bu çox incə bir məqamdır. Karbon atomlarının hibridləşmə vəziyyəti. Baxın, burada SP2-dir. SP2. Çünki karbon atomlarına birləşən 2 qat rabitələr var. Fikir verin. SP2 hibrid karbon atomunda nə demişdik? SP2 1 S-dədir, 2 dənə P-də cəminə 3 sigma olmalıdır həmin karbon atomunda. Baxaq görə 3 sigması var mı bunun? Baxın, 1 dənə burada sigma, 2 dənə də hidrogen atomları birləşir. Baxın, 1, 2. Yəni, bu da 2. Yəni, cəmi 3 sigma. Yəni, buna baxın, karbon atomu 1 dənə hidrogenə birləşib, 1 dənə buradan birləşib, 1 dənə buradan birləşib. 3 sigma. Yəni, 1 S orbitalı, 2 P orbitalı 3 sigmanı belə SP2-ləri tapa bilərsiniz. Burada bir məqam var. Burada cis trans izomer. Bax, əmələ gələn nədir bu? Əmələ gələn polimer. Əmələ gələn polimer polimerdə, yəni divinil kauçukunda həmçinin cis trans izomerliyi gözlənəcək. Fikir verirsinizmi? Məsələn, butadien 1-3-də cis trans var mı? Deyəcəksiniz, xeyr. Cis trans yoxdur burada. Amma burada əmələ gələndə cis və trans izomerlik gözləniləcək əzlər. 2 qat rabitə birləşən karbon atomlar. Yerdə nələr qalar? Hidrogenləri yazaram. Yerdə qaldı nə? CH2-lər. Bu cis polibutadien, yəni polid və yaxud da divinil kauçukudur. Baxın, cis divinil kauçuku.
İndi. Burada bir məqam var. Baxın. Əgər. Hidrogen atomu burada. Hidrogen atomu burada. CH2 burada. CH2 burada. Yəni çarpaz olarsa buna deyəcəm trans divinil kauçuku. Baxın. Polibutadiyen. Yəni trans izomer. Siz izomerlər əmələ gəldi. Və bunlara nə dedim? Siz izomerinə diqqət olun. Siz izomerinə dedim divinil kauçuku. Trans izomerinə dedim nə? Butadiyen kauçuku. Testlərdə bir nömrəli düşən suallardır bunlar. Bir nömrəli və bu suallar artıq birinci qruplara həvalə verilibdir. Bunu deyin, biləsiniz. Dördüncü qrupa bu artıq sualların düşmə ehtimalları çox aşağıdır. Növbəti 2 metil butadiyen 1-3 buna deyəcəyik nə? İzopren. Adı nə oldu bunun? İzopren və ya 2 metil butadiyen 1-3. Götürdüm bunu. İndi bunda nə olacaq? Yenə də 2 qat rabitə keçdi 2-ci karbon atomuna. CH3 olduğu kimi qaldı. CH2 CH2. Bu oldu nə? N sayda. Düzdür mü? İndi burada da əzlər. Burada da siz trans izomerliyi gözlənəcək. Və burada da fikir verin karbon atomları SP2, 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 SP2 və SP3. Diqqətli olun. İzopren molekulunda, yəni 2 metil butadiyen 1-3-də bir karbon atomu nə oldu? SP3 hibrid alında olmuş oldu. Mən kimyəvi rabitələr mövzusunu izah etmişəm. Orada kimyəvi rabitələr mövzusunda hibrid orbitalların hibridləşmə mövzusunu ayrıca izah etmişəm. İzləməyinizi tövsiyə edərəm. Ya. Burada isə karbon atomlar SP3-ləri artır. 2 karbon atomu SP2 hibrid alında olmuş oldu. Gördünüz mü? İndi buna mən nə deyəcəm əmələ gələn polimer birləşməyə? Poliizopren. Poliizopren veya izopren kauçuku. Deməli burada nə qənaətə gəliriz biz? Alkadiyenlərin polimerləşməsindən kauçuklar əmələ gəlir. Görürsünüz mü? Təbii kauçuku var bunun. Fikir verin. Təbii olmayan kauçuku var. İndi mən buna təbii kauçuk deyə biləcəm mi? Bəli. Bəli. 2 metil butadiyen 1-3. Yəni izopren poliizoprenə mən həm də nə deyəcəm? Təbii kauçuk. Bunun siz trans izomerliklərinə baxa bilərikmi? Deyəcəksiniz, müəllim, bəs bunda siz trans necə olacaq? Baxın, karbona birləşən nə var? Bir dənə CH3 var. Bir dənə nə var? CH2 var. Digərində hidrogen CH2. Diqqətli olun. Baxın. Mən CH2-ləri birində eyni radikalda yaza bilmərəm. Ona görə CH2-ləri dəyişdim. Burada da bir hidrogen atomu yazdım. Hə, bax, indi düzəldi. Və yaxud da bunun yerini buraya yaza bilərəm. CH2 H. Burada oldu nə? CH2. Və bu quruluşa biz deyəcəyik sis forma. Təbii kauçuk sis formadadır əzlər. Bunun transforması olmayacaq. Diqqətli olun. Yalnızca siz formaya malikdir. Poliizopren və izopren kauçuku. İndi baxırıq. 2 xlor butadiyen 1-3 molekuluna demək polimerləşdirsəm. Nə olacaq? H2 karbon CH2 N sayda xlor atomu gələr bura. Hə, buna nə deyəcəm mən? Buna da deyəcəm yenə kauçuk. Nə kauçuku? Xlorpren kauçuku. Bunu yadda saxlamaq üçün əzlər. Bunun bir yolu var. Mən alkadiyenləri bundan öncəki dərsdə izah etdim necə yadda saxlayacaqsınız. Baxın, butadiyen 1-3 əgər xlor birləşərsə, bir dənə xlor sözünə alacaq. Burada pren sözü butadiyen 1-3-ü ifadə edəcək əzlər. Butadiyen 1-3-ü. Pren. Məsələn, izopren. İzo sözü haradan gəlirdi? İkinci karbon atomuna 1 metr radikalı birləşirdi. Yadınızdadır mı? Alkanlarda radikalları keçəndə. İzoda ikinci karbon atomuna metil birləşəcək. Pren də
butadien sözü. Butadien bir üçü ifadə edəcək. Metil olanda olacaq izopren, xlor olanda olacaq xlorpren. 4 dənə karbon ikincisində ya CH3 olacaq ya da xlor olmuş olacaq. Burada çətin bir şey yoxdur əzizlər. Yenə də burada stereo müntəzəm quruluş deyirlər. Elə bir cis forma müşahidə olunacaq. Baxın CH2 burada çarpazlanma üsuluna hidrogen, burada bir CH2, burada da xlor atomu. Baxın, bu da nədir? Sis forma. Poli, demək xlorpren və yaxud da xlorpren kauçuk olmuş oldu. İndi burada bir məqam da var. O məqam nədən ibarətdir? Baxın, biz alkinləri keçəndə belə bir radikal keçdik. Buna nə dedik biz? Buna vinil radikalı dedik. Bu radikala biz nə dedik? Benzol. İndi bunların birgə adına mən nə deyəcəm? Deyəcəksiniz ki, müəllim, vinil benzol. Baxın, bu vinil benzol çox önəmlidir, yadda saxlayın. Mən bu vinil benzola əgər butadien 1-3 əlavə edərəmsə, yəni bunları birgə polimerləşdirərəmsə, nə əldə edirəm? Butadien stirol kauçuk əldə edirəm. Baxın. Həmin bu benzo molekulunu yazaram və eyni ilə baxın. Bu CH2-nin olduğu kimi köçürdərəm bura. Burada da yenidən nə olacaq? Baxın. CH2, CH, biz butadieni polimerləşdirəndə nə əldə etdik? Polibutadien, düzdürmü? Həmin polibutadieni birləşdirəcəm bura. Yəni, CH2. Və salam. Bu da mənim oldu nə? Butadien, stirol, kauçuku. Butadien, stirol, kauçuku. Sol polimerləşmə deyirlər əzlər buna. Yoxdur testlərdə bu. Sol polimer ləşmə olsa deyərəm. Baxın, sol polimerləşmə reaksiyaları dedik buna. Növbəti keçirik alkadiyenlərin yanma reaksiyalarına. Digərlərini izah edəcəm. Baxın, yanma reaksiyalarında biz artıq bildik ki, bu formulları biz düzəldə bilərik. Düzdür mü? Baxın, karbon atomu solda görürüm. Eyni, sağda bir eyni yazacağım, bərabərləşsin. Sol tərəfdə hidrogen nədir? 2-2. Məsələn, 2-2-ni bərabərləşdirmək üçün mən bura nə yazaram? Burada 2 hidrogen atomu var. N çıxaq 1 yaza bilərəm mi? N çıxaq 1 2-yə vuranda 2N çıxaq 2. Gördünüz? Oksigen N burada, 2N burdadır. Plus N çıxaq 1 də burdadır. Yəni 3N çıxaq 1. Amma burada 1 2 olduğu üçün böləcəm 2. Bu mənim alkadiyenlərimin. Məsələn, misal üçün bir alkadiyen yazaq. Tutaq ki C4H6. Butadien. Oksigenlə. Bildik ki, nə əmələ gəlir üzvü birləşmələrin yanmasında? Karbon qazı su. Yəni, əgər mənə desə ki, butadien veribsə, əgər mənim yadımda qalıbsa N-1, artıq burada suyun mol miqdarı nə qədər olacaq? Birbaşa yazacağım. 3, çünki N çıxaq 1. Karbon atomu 4, oksigen atomu 3N-1 bölü 2, yəni 3 vur 4, 12, çıx 1, 11 bölü 2, yəni 5, 10-da 5. Düzdür mü? Və yaxud da tamlaşdırmaq üçün bunu da 2-yə vurarım, digərlərini 2-yə vurmuş olacaq. Bu qədər sadə. Hə, gəlir alkadiyenlərin oksidləşmə reaksiyaları. Biz demişik ki, əzlər, oksidləşmə reaksiyalarında kalium permanganatının suda məhlulunun oksidləşdirilməsi, rəngsizləşməsi, yəni qırmızı rənginin getdikcə rəngsizləşməsi. Bu yalnız hansı sinifə aiddir? Yalnız alkenlərə. Alkenlər. Və alkadiyenlər də bu alkenlərlə nədir? Sinonimlik təşkil edir. Çünki alkadiyenlər də 2 qat rabitə var, düzdür? Birində 1 dənə 2 qat rabitə, digərində 2 dənə. Yəni, bunlar eyni bir, belə deyim nəsə, sinif birləşmələrdir. Və kalium permanganatın rəngsizləşdirilməsi yalnız və yalnız alkenlər üçün xarakterikdir. Yəni, bu alkenlər deyəndə bura alkadiyenlər də daxil olur. Amma bromlu suyun rəngsizləşdirilməsi, bromlu suyun rəngsizləşdirmə pi rabitəsi varsa, o zaman bromlu su nə olacaq? Rəngsizləşdirmə baş verəcək. Baxın, alkin, alkadiyen,
aromatik karbohidrogenlerden. Bunlarda bromun suyla hissleştirmesi baş verecek. Keçirik özler vulkanlaşma reaksiyasına. Vulkanlaşma reaksiyası nedir? Vulkanlaşma reaksiyasında kauçukları götürecek özler. Her hansı bir kauçuk. Yani polibutadien olsun, divinil kauçuk olsun, klorpiren olsun fark yoktur. O kauçukun, hemin kauçukun, yani divinil kauçuk olsun, polibutadien olsun fark yoktur. Ne yiyecek biz? Kükürle, haradasa, belə deyim de size, 120-150 derece C aralığında. Bu çok da olabilir, 160 derece C de olabilir vs. Bu aralıqda, demek kızdırılmaqla aparılır. Kauçuku kükürtdə kızdırırsan. Temperatur şəraitinə buradan alır ne? Rezin. Birinci grupun sualları. Doludur birinci grupta böyle suallar. Rezinin alınması olur. Her hansı bir kauçuk götürdüm. Kükürtlə ne inədim? Yüksək temperaturda kızdırdım. Buna ne dedik? Vulkanlaşma reaksiyası. Əgər bu reaksiyada, əzlər, kükürdüm miqdarı artıq miqdarda götürülərsə, o zaman daha bir birinci grup sualı. O zaman ne alınır? Elastik olmayan bir birleşme var. Ebanit çubuğu deyirlər ona. Qeyri-elastik bir birleşme deyil. Çubuğdu. Həmin o ebanitin alınması. Yenə də daha bir birinci grup sualıydı bu. Deməli, bunu biz bilmiş olduq. Vulkanlaşma reaksiyasından bir dənə yadda saxlayın ki, kauçukun tərkibində mən bilirəm ki, iki qat rabitə var. Məsələn, tutaq ki, götürdüm nəyi? Butadien 1-3'ü. İki qat rabitə olan karbon atomları var. Düzdür mü? Amma vulkanlaşmada bu 4-cü qrup sualıdır. Diqqətli olun. Var bu sual. İki qat rabitə qırılır. Hamısı bir qata keçir. Bütün rabitələr bir qat olur. Yəni bütün karbon atomları SP3 hibrid halında olur vulkanlaşmada. Tam diqqətli olun bax burada. Bütün karbon atomları SP3 hibrid halında olur. Vulkanlaşma reaksiyasında bildiyizler. Keçirik indi. Hansı reaksiyamıza? Sonuncu bizim reaksiyalarımız var ki, ona biz deyirik disalder reaksiyaları. Disalder reaksiyaları əzlər. Demek yüksək molekullu sikloalkenlerin bax, sikloalkenlerin alınması. Biz alkenleri keçdik, bitmir ki alkenler ile alkenlerle bitir. Hayır, alkanların sikloalkanlar olduğu kimi alkenlerin de sikloalkeni var əzlər. Ve disalder reaksiyaları sırf onları karakteriz etmək için. Yani demek yüksek, daha yüksek mürəkkəb siklik birleşmelerin alınması için istifadə olunur. Baxın, götürək butadien 1-3'ü, bunu mən belə yazacağım. Demek niyə belə yazıram? İndi qeyd edəcəm onu sizə niyə belə yazıram. CH, əslində bu CH2-dir. Baxın, CH2. Üzərinə gəldik. Nəyi? Aha. Burada, əzlər, diqqətli olun. Baxın, bura bir R radikalı desəm, buna da bir R radikal. Deməli, burada karbon atomlarının sayını sayacağım. 1, 2, 3, 4, 5, 6. 6 karbon atomu olduğu için, baxın, bu reaksiyalar, həm də tersine reaksiyalar kimi gedəcək. 6 karbon atom olduğu için her iki molekulun tərkibində 6 bucaqlı quruluşu əmələ gələcək. Bir şey var burada əzlər. Bir şey var. Əgər burada radikallarım olmazdısa, burada bu karbon atomunda, baxın burada olan elektronun bu hissəyə daşınması, bu karbon atomunda burada olan elektronun isə bu karbon atomuna daşınması baş verəcəklər. Yəni bir siklik quruluşumu bildim. 6 dənə karbon atom var elə. Amma burada 1-2 qat rabitə və diqqətli olun. Burada olan bu elektronumun məhz bu etilen molekuluna getməsi ilə burada nə olacaq? Müsbətlik yaranmış olacaq. Baxın bura bir müsbət qoysam. Bura bir müsbət qoysam. Digər tərəfdə baxın,
Burada ne yaranmış olacak? Mənfi. Harada da o mənfi? Buradadır. Görsünüz mü? Yəni bu mənfi, bu müsbət. Yəni yaranmış oldu. İndi fikir verin. Burada isə nə olmuş olacaq? Əgər R radikalları olardısa burada, yenə də mən sikloheksenimi qeyd edəcəm. Bu R radikalları məhz birləşər hara? Mənfi və müsbətə. Və bu disalder reaksiyaları, kitabda olanlardır bunlar. Yəni bunlardan sual yoxdur əzizlər, tam rahat ola bilərsiniz. Sadəcə izahatını verirəm, səki gələcəkdə ola bilər, lazım olsun. Baxın, bir reaksiyasını da yazıram. Ah, burada bir qat rabitə, üzr istəyirəm. Burada iki qat rabitə. Plus, baxın. Görsünüz mü? Alkinlə reaksiyasını verirəm. Burada nə olmuş olacaq? 1, 2, 3, 4, 5, 6. Yine de mənim alkinim hazırdır. Baxın, mən buna sikloheksen dedim. Radikallarını bildim. Bu da sikloheksen. Amma burada 3 kat rabitə olduğu üçün mənim neçə dənə rabitəm olacaq? 2 dənə. Deməli, fikir verin. Siklo alka diye. Görsünüz mü? 2 dənə 2 qat rabitə molekulda. Bunlar artıq qəliz və çox mürəkkəb bir reaksiyalardır. Nəinki bu reaksiyalardan. Bunun aldehidlərlə də reaksiyaları var, turşularla da reaksiyaları var. Uzun uzadı bir mürəkkəb zəncir var reaksiyalardır. Bunlar sizə lazım deyil, əzizlər. Sizə buradaca kifayətlənsəz, mənə elə gəlir. Yəni reaksiyaları anlamış olsanız, birləşmə, izomerləşmə, polimerləşmə, yanma reaksiyalarını bilsəz, sizə tamamilə bəs etmiş olacaq əzizlər. Bu qədər. Bu oldu alkadiyenlərin kimyəvi xassələri. Növbəti alkadiyenlərin fiziki xassələri və alınma üsullarını da qeyd edəcəm. Onunla da bu mövzunu bitirmiş olacaq.